Deyir ki, Əl-Əvsəz saldaş, müqəddəs yaşayıb bizim babalar. Tutublar qeyrətlə qoşa papağı. Papağın ucuzu bahası olmaz, uyğun seçibdilər yaşa papağı. Tanıya bilmədi qurdu quzunu. Gərəkdi təzədən səfək düzunu. Kişi tanıyıram ömrü uzunu, günə yandırıbdı boşa papağı. Çəkinir uşaqdan, qorxur arvatdan, indi nə umasan evi bərbatdan. Kişi tanıyıram, salıb urvatdan, salamat qalmasın qışa papağı. Qazanlar qaynayır qapağın altda. Gör kimlər sürüyür torpağın altda. Hər kim gizlənirsə papağın altda, qoy dönsün başında daşa papağı. Oyatmaq çətindir vicdan yatırsa. Batsın o kimsəni adı batırsa. Kimin gəzdirməyə haqqı çatırsa, endirsin göz üstə qaşa papağı. İşin əyləndə, düz gələndə də. Bəla yan keçəndə, döz gələndə də. Xətrini uca tut köhnələndə də. Qiymətdən salarsan haşa papağı. Kişi var satıbdı 70 yaşına. Qar yağıb saçına, enib qaşına. Səfərdə keçirdi boyuq başına. Hərdən selbəliyir quşa papağı. Kişi tanıyıram, köksü doludur. Tutduğu haq yolu, Allah yoludur. Üzümüzdən iraq, kişi tanıyıram, qarın quludur. Dəyişər bir sini aşa papağı. Əl-Əvsəd, Əl-Əvsəd, lap yerin uzaqlıq olsun. Yerin isti olsun, sazaqlıq olsun. Çalış ki, çalış ki, əməlin papaqlıq olsun. Geydin, ya geymədin başa papağı. Can cahana bir yol gəlir. Vədə gəldi, vədə getdi. Bu aləmdən o aləmə nədə gəldi, nədə getdi. Bir yol tutub gedir hərə. Milyon dəfə lənət şərə. Naqis adam ürəklərə zədə gəldi, zədə getdi. Qoyun deyim bu siz, bu mən. Müxənnətə kişi deməm. Üzümüzdən iraq, bədəsildən çiy südəmən gədə gəldi, gədə getdi. Kamil ərdən ər törədi. Xər adamdan xər törədi. Nər kişidən nər törədi. Dədə gəldi, dədə getdi. Əzim azadamda. Şamo qardaş, qulamda, azadamda. Var dövlət çoxunda var, adamlıq azadamda.